bir deputat ola bilərsə. Bu şəkildə gördüyünüz Kamalə Məmmədovadır. O Azərbaycanın ən savatlı deputatlarındandır. Şarız arada çərəmləyir. Bu isə Banudur. Banu alqışlanır, amma bilinmir ki, niyə alqışlanır. Bu isə bizim gözəl bağlı deputatımız ovar Sevgi Ərzeyev adır. O tarixi mükəmməl bildiyini zənn edir. Amma çaq arada çaşır. Ərafınızda qalsın. Bu isə Aydarustan fədar. Allah, Allah fədar. İtidə baxışları ilə hamının fikrindən daşındıran Ayda. Nərmin, Nərmin ilahi. Hamı yaparmaq qaldıraraq öz etirazımı bildirən Nərmin. Bu isə nədir? Aminə, milli məclisimizə sadəcə gülmək və şəkilli teatr məcunu gəlir. Şəhla, Şəhla deyir ki, problemlərinizlə mənim üzümə kədər gətirməyin ha. Gülsəgulliyeva nigardır. O sakit-sakit oturur, heç bir məsələdə qarışmır. Fidan, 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 milli mərkəzimizdəki təxminən bütün dəftərlə danışıb hamısını xəstəxanalıq edən Fidan. Əmirəxanova Zəhra xanım, o milli mətlisimizə yenə təşrif buyurdu, ancaq biz onu çox sevməmişik. Alsanov nigor, nigor? Necəsən nigor? Allah, bunu mən də saya bilmirəm. Burda ise deputatımız yeni tarihi bilgiler öğrenir. Diğer deputatlar ise onun şeklini çekirler. Banu, Banu Hanım Fars dilinde kitap okuyor ya e, burada. Ancak Banu Hanım net Fars dilinde haberi de yoktu. Allah, Zehra Hanım da Fars dilinde kitap okuyor. Ay kız, sen Fars dilini hardan bilirsin? Allah Allah Allah, aslanım önikar. Sen de Fars dilinde okuyorsan beyem. Aha, İndi də Bağanoxanım ərəb dilində kitab oxuyur. Görə e, bu nə olacaq? Ayğa sən ərəb dilini hardan bilirsən? Bu ərəb, bunlar ərəb. Nizami Gəncəvinin əlindən kitab alırlar. Ay qız, sizdə o şairdəki axıl, beyin, bilik, düşüncə hardadır? Bir göstərin biz də görək.